müğənnini təhqir edən şəxslə davaya çıxan idmançı onu görüşə çağırıb. Müğənni Dəniz Fridunlunun sosial media hesabında paylaşdığı foto münaqişəyə səbəb olub. Big Az, Az News-a istinadən xəbər verir ki, müğənninin əyilərək poz verdiyi fotoya yazılan şərh onun kickbox üzrə dünya çempionu olan əri Samir Kazımovu özündən çıxarıb. Müğənninin təhqir edən şəxslə davaya çıxan idmançı onu görüşə çağırıb. Söz-söhbətin böyüklüyünü görən müğənni sözü gedən fotonu silmək məcburiyyətində qalıb. Qeyd edək ki, bu Dənizin ikinci evliliyidir. Onun iki övladı var.